sözlü kəndim. Sözlüğüne qurban olum. Keyfiyyətli sözlü kəndim. Sözlüğüne qurban olum. Kəndimizin adət ənənəsi, elimizin adət ənənəsi budur ki, tonqala, elin tonqalına müqəddəs adamlar, Dədə Qorqud kimi adamlar olmalıdır. Haradasan sən bu Qorqud? Alovlandır ocaqları. Çağır gəlsin bu meydana, beyrəkləri, buğaçları. Əqrək, səqrək, tural, domruz. Ey vətənin qoçaqları! Bilir tutun bu taftanan Azərbaycan torpağıdır. Oğuz eli, Oğuz yurdu, bu qazan son torpağıdır. Check us out.